Bir neçə gün öncə, birbaşa mənə məlumat yenə gəldi lap yuxarıdan. Bir neçə gün öncə şəhidlərin ataları məzarı başında niyə ağlayır? Kişi də ağlayar mı? Kişi ağlamaz deyən deputat Fazil Mustafa özü ağlamayıb mı? Gəlin baxaq. Fazil Mustafa'nın oğlu az yaşlı olarkən, 12 yaşında olarkən Fazil Mustafa'nın oğlu, uşağın dayısı pedofil olubdu. Fazil Mustafa'nın uşağı 12 yaşındadır. Ve uşağın dayısı, yani Fazil Mustafa'nın arvadının kardeşi pedofil olubdu. Uşağı salıb hamama zorlamak istəyəndə uşaq müqavimət göstəribdi. Fazil Mustafa'nın oğlu müqavimət göstərib. Öz dayısı zorluyur. Dayısı da əsəbindən uşağı boğub hamamda öldürüb. Əsəbindən. Buna görə biləndə Fazil, bunu eşidəndə özü ağlayıb bizim yanımızda başını divarlara vura-vura ağlayırdı. Bu hadisə bir neçə il öncə olubdu. Lakin mediadan gizlədilibdi. Görsən nə çatdırdın, he? Görsən nə dedim, he? DTX arxivi çıxartdım, he, buranı. Təsəvvür edirsin mi? Deməli, Fazil Mustafa deyir, kişi de ağlayar mı şehit atalarına? Kişi ağlamaz, niye ağlayırsınız? Ama Fazil Mustafa'nın arvadının kardeşi öz uşağını, yani 12 yaşında uşağını zorluyormuş hamamda. Uşaq da müqavimət sağ göstərir, belə elə. Uşağı hamamda boğub öldürüb. Ve Fazil bunu eşidibdi. Başını divarlara döyə döyə ağlayırmış. İndi yenə o arvadı saxlayır, yenə o dayı çöldədir. İndi bir dənə daha arvad doğacaq, onu da öldürərsən problem yoxdur. Bunlar oğul, uşaq, arvad, ailə düşünən deyirlər. Vətən, torpaq, millət, çox söz ailəsən. Bunlar bir dənə düşünür. Kresoda rahat otsunlar, yesinlər, içsinlər. Bunun arvadını kimsə qayırsın, qızını, anasını, bu da kiminkinisə yalasın, qayırma. Bunlar belə tapar. Bu hakimiyyət ancaq bundan ibarətdir. Bu psixologiyadan, bu əqidədən, bu qeyrətsizlikdən, namussuzluqdan ibarətdir bizim hakimiyyət.